2020-ci ilin iyulundan Azərbaycanın Los Angeles'teki baş konsulluğunun binasını mühasirəyə alan ermənilər Azərbaycan əleyhinə təxribat xarakterli şüarlar səsləndirərək aksiya keçiriblər. Bununla yanaşı onlar özünəməxsus tərzdə soydaşlarımıza qarşı zorakılığa da əl atmışdı. İnsidentdən dərhal sonra Azərbaycan Xarici İşlər Nazirliyi Los Angeles'teki baş konsulluq vasitəsilə zorakılıq törədilmiş yerli ermənilərin məsuliyyətə cəlb olunması üçün prosesə başlayıb. İlk günlərdə məlum olub ki, yerli idarəçilik orqanları siyasi səbəblərdən yerli erməni diasporunun üzlərinə qarşı cinayət işinin başladılmasında maraqlı olmayıb. Bu prosesdə yerli siyasi dairələr vasitəsilə istintaq orqanlarına təzyiq göstərən erməni icmasının nümayəndələri də mühüm rol oynayıblar. Buna baxmayaraq, Azərbaycan Xarici İşlər Nazirliyinin səyləri nəticəsində nəhayət məhkəmənin yekun qərarları ilə İki etnik erməniyə qarşı cinayət işi başlanıb və onlara qarşı qərar çıxarılıb. Məhkəmə Avenes Sukiyasyanı həmin məsələlərdə günahkar bilib. Xatırladaq ki, bundan öncə Erik Akopyan da Azərbaycanlıların döyülməsində təqsirli bilinib.